İllərlə Cənubi Qafqaz regionunda dondurulmuş Qarabağ münaqişəsi bəzi qərb dairələrinin ürəyincə idi. Regiona boş və mənasız səfərlər edən ATƏT-in Minsk qrupu 26 il ərzində heç nə edə bilmədi. Faktik olaraq münaqişənin tənzimlənməsi ilə deyil, bu və ya digər istiqamətlərdə idarə olunması ilə məşğul idilər. Eyni zamanda havalarını dəyişmək istəyəndə Cənubi Qafqaza yola düşürdülər. Yəni bu qədər bəsit. Ən əsası illərlə masa ətrafında toplaşan həmin cənablar nə bölgəyə sülh gətirdilər, nə də münaqişənin hər bir yolu ilə həllinə imkan verdilər. Əfsuslar olsun ki, bu məsələlə məşğul olmuş vasitəçilər faktiki olaraq münaqişəni dondurmaq istəyirlər. Münaqişəni əbədi etmək istəyirlər. İstəyirlər ki, bu yara heç vaxt sağalmasın. Azərbaycan xalqı və dövləti bu vəziyyətlə heç vaxt barışa bilməzdi. Və mən dəfələrlə deyirdim ki, heç vaxt biz bu vəziyyətlə barışmayacağıq, heç vaxt imkan verməyəcəyik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. 44 günlük vətən müharibəsindən sonra həmin cənablar sanki yuxudan oyandılar. Çünki başında dayandıqları BMT-nin 4 qətnaməsi onların vasitəçiliyi olmadan icra edilmişdi. Çünki rəhbərlik etdikləri ATƏT-in Minsk qrupunun dırnaqarası fəaliyyəti sona yetmişdi. Onlarsa Cənubi Qafqaz regionunda yaranan yeni reallığı hələ də həzm edə bilmirlər. Bu isə reallığı dəyişməyəcək. Cənab Prezident xüsusi vurğuladı ki, məhz o münaqişənin dinç vasitələrlə aradan qaldırılmasını istəyirdi. Münaqişənin tənzimlənməsində vasitəçilik missiyasını həyata keçirən subyektlər isə əksinə qeyd etdiyim kimi fərqli yanaşma sərgiləyərək münaqişə vəziyyətinin maksimum dərəcədə uzadılmasına və beləliklə də Ermənistanın vaxt qazanmasına çalışırdılar. Eyni zamanda Azərbaycan prezidenti vurğuladı ki və hər zamanda qeyd edirdi ki, nəticəsiz danışıqları sonsuzluğa qədər davam etdirmək fikrində deyilik. Və biz yaxşı xatırlayırıq ki, bütün beynəlxalq platformalarda, bütün təsirli siyasi dairələrdə başlıca yanaşma ondan ibarət idi ki, münaqişənin hərbi həll yolu mövcud deyil. Hərbi həll yolu mövcud deyilsə, münaqişənin dinç vasitələrlə tənzimlənməsi istiqamətində də heç bir addım atılmırdı. Ötən müddət ərzində Qərbin məqsədi Ermənistanın işğalçılıq siyasətinin nəticələrini leqallaşdırmağa hesablanmışdı. Ermənistan və onun havadarlarının çirkin planlarını ifşa edən Azərbaycan öz preventiv addımları ilə münaqişənin məqsədli şəkildə davam etdirilməsinə imkan vermədi.